Kadrlarda izlədikləriniz erməni hərbçilərinin manikenləridir. Harada sərgiləndiyini çoxlarımız bilirik. Bilməyənlər üçün deyək ki, bura paytaxtın 8 noyabr prospektində salınan hərbi qənimətlər parkıdır. Açılışdan heç bir gündə keçməmiş Ermənistan Xarici İşlər Nazirliyi yenə sərsəm bəyanat yaydı. Qara yaxmaya cəhd edib əsassız iddialar səsləndirdi. Amma rəsmi Bakıda cavabını gecikdirmədi. Azərbaycan 30 ilə yaxın işğal altında saxlanılan ərazilərini məhz beynəlxalq hüququn ona verdiyi haqla azad edib. Azərbaycanın iki doğullarının qanı və canı bahasına biz ərazi bütövlüyümüzü təmin etmişik. Və əlbəttə ki, bu böyük zəfəri biz paradlar, parklar, muzeylər vasitəsilə əbədi yaşadılması üçün bütün lazımi tədbirlərə görəcəyik. Bu bizim mənəvi haqqımızdır, mənəvi borcumuzdur hətta. Onu vurğulamaq istərdik ki, Azərbaycanın əslində paytaxt Bakıda açılmış hərbi qənimətlər parkının verdiyi ismarıç bir mənalıdır. Bu park onu göstərir ki, onu nümayiş etdirir ki, işğal üzərində çalınan böyük qələbə məhz beynəlxalq hüququn təntənəsidir. Götürək elə Viyana'dakı hərbi tarix muzeyini. Burada faşizm üzərində qələbə qazandıqdan sonra onlardan geri qalan qənimətlər saxlanılır. Belçikadakı Kral Müharibə Muzeyində isə faşist hərbiçilərin geyimləri, silahları qorunur. Bakıda yaradılan hərbi qənimətlər parkı da onlardan fərqlənmir. Amma parkda sərgilənən bəzi eksponatlar nədənsə sosial şəbəkələrdə geniş müzakirələrə səbəb oldu. Xüsusilə özü kiçik olub, böyük rezonans yaradan bu balaca kibrit qutusu. Onun və ya içindəkinin isə vətən müharibəsi zamanı hansı məqsədlərlə istifadə etdiyini yəqin ki, ermənilər daha yaxşı bilir. Orada qoyulan manekenlər güya erməni əskərlərinin xatirəsini təhqir edir. Hansı xatirədən söhbət gedir? Kəlbəcər rayonunun Vəngli kəndində ictimai ayaq yoluna azərbaycanlıların avtomobillərinin nömrə nişanlarını vuranda bəyəm onlar düşünmürdülər ki, tarix həmişə bumeran kimi təkrarlanır. Onlar düşünmürdülər ki, neçə ildən sonra olsa belə azərbaycanlılar öz doğma yurt yuvalarına qayıdacaqlar. Misilsiz cinayətlərinin ən bariz nümunəsi isə işğaldan azad edilən ərazilərimizdir. Yalan və iftira dolu kampaniya aparması Ermənistanın hələ də düşmənçilik mövqeyindən çıxış etdiyini, münasibətlərin normallaşdırılmasına hazır olmadığını, həmçinin baş verənlərdən nəticə çıxarmadığını nümayiş etdirir. Ermənistanın hərbi qənimətlər parkını anormal adlandırmağa heç bir haqqı yoxdur. Anormal olan İravanda Qaregin Nicləyə abidə qoyulmasıdır. Anormal olan Tələt Paşanı terror aktı ilə qətlə yetirən Saqamon Teyleriyana abidə qoyulmasıdır. Həmən abidədə də Saqamon Teyleriyan ayağını kəsilmiş Türk başının ermənilərin interpretasiyasında üzərinə qoyub. Vəhşilik multikulturalizmə, humanizmə zidd olan anlayış və şuur budur. Hərbi qənimətlər parkı yox. Qaçmaması üçün əskərinin əl ayağını zəncirlədiyi, hələ boğazmış kimi onlara narkotik maddə qəbul etməyə məcbur etdiyi bir ölkə onsuz da bilirdi ki, heç nə qazanmayacaq. Əksinə, bir vaxtlar işğal etdiyi torpaqlarımızı başına vurulan dəmir yumruqla geri verəcək. Verdi də. Bir sözlə, müzəffər ordumuzun zəfəri, Ermənistanın isə rəzaləti hələ çox danışılacaq.